Oktyabrın 26-sında Gülistan Sarayında Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə Yaşıl Dünya naminə həmrəylik ilinə həsr edilmiş İnum Respublika nə harada nə zaman intellektual oyununun final mərhələsindən mükafatlandırma mərasimi keçirilib. Ağacların kəsilməsinə yox, proqram çərçivəsində yaradılan iki sözlə yazılan Əvvəlcə tədbirdə müasir müstəqil Azərbaycan dövlətinin banisi, xalqımızın ümummilli lideri Heydər Əliyevin Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda canlarını qurban vermiş şəhidlərin əziz xatirəsi bir dəqiqəli sükutla yad edilib. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov nə harada nə zaman intellektual oyununun nəticələri barədə hesabat verib. O bildirib ki, Azərbaycan İntellektual Klublar Assosiasiyası İctimai Birliyi ilə əməkdaşlıq çərçivəsində YAP yerli təşkilatlarını və Gənclər Birliyini təmsil edən 85 komandanın iştirakı ilə keçirilən intellektual oyununun seçmə mərhələsi üzrə yarışlar Bakı, Quba, Qəbələ, Şəmkir, Ağcabədi, Masallı, Kürdəmir və Naxçıvanda təşkil olunmuş 22 komanda final mərhələsində vəsiqə kazanmışdı. 85 komandanın tərkibində iştirak edən 680 nəfərin 264-ü bitərəf, 416-sı isə YAP üzvü gənclərdir. Tədbirdə çıxış edən Yeni Azərbaycan Partiyası sədrinin müavini mərkəzi aparatının rəhbəri Tahir Budağov bildirib ki, çox əsrlik dövlətçilik tarixinin ən şanlı və şərəfli dövrünü yaşayan qalib Azərbaycan qazandığı möhtəşəm uğurlar və yaratdığı yeni reallıqlarla bugün dünyanın diqqət mərkəzindədir. YAP sədrinin müavini vurulub ki, Prezident İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən məqsədyönlü siyasət milli maraqlara və beynəlxalq hüquq normalarına əsaslanmaqla bərabər bəşəriyyəti düşündürən xalqlar və dövlətlər üçün olduqca aktual çağırışlara da adekvat cavab verir. Bütün bu reallıqlar fonunda BMT-nin iqlim dəyişmələri üzrə Çərçivə Konvensiyasının tərəflər konfransının 29-cu sessiyasının COP29-un Azərbaycanda keçirilməsi ilə bağlı yekdil qərar Azərbaycanın sözü gedən istiqamətdə fəaliyyətinin yüksək qiymətləndirildiyini, ölkəmizə beynəlxalq müstəvidə böyük etimadın olduğunu bir daha təsdiqləyir. Tahir Budağov söyləyib ki, Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə respublika səviyyəsində keçirilən nə harada nə zaman intellektual oyunu da Yaşıl Dünya naminə həmrəylik ilinə həsr edilmişdi. YAP sədrinin müavini əlavə edib ki, bugün inam və qürurla qeyd edirik ki, milli mənəvi dəyərlərə sadiq və möhkəm əqidəli Azərbaycan gəncliyi cəmiyyət həyatının müxtəlif sahələrində yüksək fəallıq nümayiş etdirməklə ölkəmizin inkişafına mühüm töhfələr verir və respublikamızı beynəlxalq arenada layiqincə təmsil edir. Ən əsası rəşadətli Azərbaycan gənclərinin yüksək vətənpərvərlik nümunəsi göstərərək ölkəmizin ərazi bütövlüyü və suverenliyinin bərpa olunmasında müstəsna rol oynamaları xalqımızın qürur və iftixar mənbəyidir. YAP sədrinin müavini gənclərə möhkəm can sağlığı və Heydər Əliyev ideyaları əsasında günü-gündən çiçəklənən müasir Azərbaycanın parlaq gələcəyi naminə yeni-yeni uğurlar arzulayıb. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov isə çıxışında bildirib ki, Ulu Öndər Heydər Əliyevin müəyyənləşdirdiyi gənclər siyasəti Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. 2024-cü il Azərbaycan Respublikasının ictimai siyasi həyatında dinamik bir il kimi xarakterizə olunur. Bu il keçirilmiş prezident və parlament seçkilərində cəmiyyətin ən aktiv təbəqələrindən hesab olunan gənclik siyasi proseslərin önündə addımlamış, ona göstərilən etimadı doğrultmuşdu. Nazir müavini qeyd edib ki, gənclər siyasi fəaliyyətlə yanaşı, onları yaradılan geniş imkanlardan istifadə etməklə, öz bilik və bacarıqlarını artırmaq məqsədi ilə müxtəlif platformalardan məharətlə istifadə edirlər. İntellektual yarışların əsas məqsədi gənclərin fərdi inkişafına təkan vermək, onlarda sosial məsuliyyət hissini artırmaq, gəncliyin potensialından səmərəli istifadə etməkdir. Nazir müavini 2024-cü ilin Yaşıl Dünya namini həmrəlik ili elan edilməsi ilə bağlı tədbirlər planı çərçivəsində görülən işləri diqqətə çatdırıb. Bundan sonra 1-ci, 2-ci, 3-cü yerləri tutmuş Nəsimi, Gəncə və Yasaman komandalarının oyunçuları müvafiq diplomlar, medallar və xatirə hədiyələri ilə qalib komanda isə əlavə olaraq kubokla təltif olunub. Tədbir Yeni Azərbaycan Partiyasının himninin səsləndirilməsi ilə başa çatıb. Söylə Ağazadə, Çingiz Abdullayev, Səs TV.